İmam Beyhəqi rahimehullahın Şu'abül İman əsərində rivayet edilir ki, İyas İbn Muaviya rahimehullah demişdir: İnsanların üç şeyə ehtiyacı var. Yollarında əminəmanlığın olması, hakimlərin onların arasında ədalətlə hökm verməsi və bir də düşmənlə onların arasına sərhədin qoyulması. Və əgər ölkə rəhbəri bütün bunları öz rəiyyəti üçün təmin edərsə, rəiyyət də öz öhdəsinə düşənləri yerinə yetirər və onun xoşa gəlməz hərəkətlərinə səbr edər.